Hər vaxtınız xeyir. Bu gün də sizləri xanımlarımızın tez-tez istəy aldığı, uşaqlarımızın sevə-sevə yiyəcəyi firinin hazırlanmasını bölüşürəm. Düzdür, hazırlanması asandır, amma yenə də məndən hazırlamaq. Gəlin birlikdə baxaq. Əvvəldən təzə kartof yox. Köhnə kartoflu etmək lazımdır ki, yaxşı qızarsın. Soydum, yudum, suyunu tam quruladım və doğradım. bir kartof götürmək lazımdır. Tam qızmış yağın üzərinə sar kök əlavə edirəm. Üzərindən kartofları əlavə edib qızarana qədər qızardıram. Dizsiz qarışdırmaq olmaz. Əks halda kartoflarınız əzilər. Hazır olan firilləri qaba əlavə edirəm. Əvvəldən duzlamaq olmaz, əks halda su salar. Tam qızarandan sonra qabda üzərinə duz gəzdirib qarışdırıram. Qablara əlavə edib süfrəyə verirəm. Buyurun, bu da sizlərə firinin hazırlanması. Bəyəndinizsə bəyən düyməsini basmağı, yaxınlarınızla bölüşməyi, yorumlarınızı yazmağı unutmayın. Bəyənən xanımlarımız Səhər sizlər də hazırlayın, uşaqlarınız ağız dadı ilə nuş etsinlər. Hələlik